ABŞ-nin respublikaçı senator John Kennedy bildirib ki, İran nüvə silahı əldə edərsə ondan istifadə edəcək. O, Fox News kanalına müsahibəsində İranın təhlükə yaradan bir ölkə olduğunu deyib. Problem budur. New York Times-ın niyə səhv etdiyini izah edim. İran başlanğıcdan bəri problemdir və məsələ ondadır ki, ölkə rəhbərliyində düzəlməsi mümkün olmayan bir dəlilik var. Əgər onlara bomba versəz, ondan istifadə edəcəklər. Mənim həmkarlarım, məsələn, senator Schumer deyir ki, onlar problem yaratmır. Amma açığı, senator Jack Schumer bu məsələdə heç nə bilmir. O yanılır. Onlar təhdiddir və buna görə də prezident hərəkətə keçib deyə Kennedy bildirib. Kennedy əlavə edib ki, İran uranı 60%-ə qədər zənginləşdirib və silah səviyyəsinə çatmaq üçün artıq çox az mərhələ qalıb. O bildirib ki, döyüş başlığı hazırlandıqdan sonra onu raketə yerləşdirib digər ölkələrə qarşı istifadə etmək mümkündür.